Azərbaycanın adı, bayrağı, himni şəhid tabutu ucalığındadır və o ad indi özünə yeni yanaşma tələb eləyir. Tam adına layiq. Daha Azərbaycan adlı nəşriyyatın rəhbəri Ağabəy Əsgərovun dilindən səslənən bu ifadəni yox. Lazım olsa mən açığını, burada iddiamı da olsa onu da mən ayın deyə verəcəm ki, oradan pul qazanım. Azərbaycan adlı nəşriyyatı iddam üçün kiraya verməyə hazır olan Ağabəy ilə məscidləri donuzlara kiraya verənlər arasında bir mənəvi bağlılıq da ola bilər. Bu adam sözün həm həqiqi, həm də məcazi mənasında Azərbaycanın adını batırır. Onun ötürü Azərbaycan təkcə dırnaqarası yazılmır, həm də dırnaqarası düşünülür. Azərbaycan adlı nəşriyyatın adını olan ehtirama görə bütöv bir prospekt, mətubat prospekt adlandırılıb. O isə bu məbədə potensial iddam gözündə baxır. Bu nəşriyyat bir zamanlar ölkənin ən hörmətli binalarından idi. Tələbə vaxtı ora bizi ekskursiya aparmışdılar. Yadıma gəlir ki, bəzi əşyalara və dəzgahlara əllə toxunmağa belə icazə vermədilər. Burada dəhlizdə sakit gəzmək müsafirlərə verilən ilk tapşırıq idi. Respublika mətbuatının doğum evi idi bura. Bəzi işçilər isə elə tibb bacısı tək ağ xalatda gəzirdilər. Amma indi Azərbaycan adlı bu nəşriyyat reket yuvasına çevrilib. Vulkanizasiya maşın alverxanasına çevrilib. Məncə bu qapalı məkanın üzərindən örtüyü götürməliyik. Biz, hüquq mühafizə orqanları, cəmiyyətin fəalları, bəlkə bu binanın zirzəmlərində bu dəqiqələrdə elə araq da çəkirlər. Yoxlamaq lazımdır. Əminəm ki, dırnaqarası nəşriyyatda yoxlama aparılarsa, maliyyə, təsərrüfat fəaliyyətində kağız ehtiyatları, insan resurslarının idarə edilməsi, nəşriyyatın balansında olan əmlaklar, icarə sahələri və müqavilələrdə saysız nöqsanlar aşkarlanacaq. Vergi orqanlarına təqdim edilmiş bəyanamələrə də baxmaq lazımdır. 100% görəcəyik ki, reallığa uyğun olmayan göstəricilər var. Şahid olacaq ki, zərər süni surətdə artırılıb. Niyə belə arxayın danışıram? Adətən belə qurumların iş usulu eynidir. Davam edeyim. Belə bir təftiş üzə çıxara bilər ki, işıq pulundan tutmuş əməkdaşların maaşlarına qədər bütün xərclər dırnaqarası nəşriyyatın gəlirindən deyil, dövlət büdcəsindən, dövlət sifarişi üzrə qəzetlərin çapı üçün ayrılan vəsait hesabına aparılıb. Yoxlanılsa, o da ortalığa çıxacaq ki, mal, material, satın alma metodu tətbiq edilmədən orta bazar qiymətlərindən 3-4 dəfə baha alınıb. Faktlar üzrə yeyintilər 100 min manatlarla ölçüləcək. Buna da inanıram, əminəm. Azərbaycan adını dırnaqdan çıxarmaq lazımdır. Hər yerdə və o dırnaqları bu ada iddamı kimi baxanların gözünə soxmaq lazımdır. Ağabey Əsgərov hələ sona dək dərk eləmir ki, bu binanı saxlamaq ona görə lazımdır ki, nəşriyyat kimi çalışsın. Nəşriyyatı öldürüb, qəbərdib, binanı istənilən ad altında, hətta iddamı kimi saxlamaq lazım deyil. Nəşriyyat deyilsə, o bina ümumiyyətlə saxlanılmamalıdır. Nə süni nəfəs aparatında, nə də prezident aparatında. Onsuz da orada gecəniz xeyrə qalsını, gecəniz xeyrə qalsını oxuyaraq hökküldəyən, boğazını arıqlayaraq kimə səvəz oxuyanların qaramat yuvasına dönüb və bu oturumların media faydası yoxdur. Kirpi jurnal olsaydı, iynəsinə layiq, feliton olardı bu bina. Ağabəyev onun dırnaqarası nəşriyyatı.